Salam əziz dostlar. Dünən Facebook profilimdə elan elədiyi kimi Milli Məclisdə vətəndaşların qəbulunu keçirdim. Bir deputat olaraq Mingəçevir şəhərindən seçildiyimə görə vaxtaşırı Mingəçevir şəhərində seçicilərimin qəbulunu keçirirəm və onların problemini həll üzərində işləyirəm. Amma son dövrlərdə mənə Facebook səhifəsindən digər rayonlarında vətəndaşları, xüsusilə də Bakıda yaşayanlar bu və digər məsələ ilə bağlı müraciət edir və qəbul etmələrini xahiş edirlər. Mən onların xahişlərini yerinə yetirirəm, amma bunlar bir qayda olaraq fərdi qəbullar olurdu. Bunlar barəsində mən məlumat vermirdim, amma gün ərzində bir və ya iki nəfəri onların şəxsi müraciəti əsasında qəbul edirdim. Son dövrdə isə belə qərara gəldim ki, ayda bir dəfə Milli Məclisin binasında qəbul keçirəm, vətəndaşları dinləyəm. Özümü tək Mingəçevir şəhərindən seçilən deputat kimi deyilim. Ümumən insanların qapısını döydüyü, hansısa problemin həllini xahiş etdiyi bir millət vəkili kimi onların qəbulunu təşkil edim. Bugün 11 nəfər qəbula gəldi. Onlar müxtəlif məsələlərə görə gəlmişdi. 7 rayonu təmsil edirdilər. İçərilərində məcburi köçkünlər, Bakı sakinləri, hətta xüsusi olaraq rayonlardan gələnlər var idi. İki nəfər müxalif partiyanın üzvü idilər, özləri bildirdilər. Açığını deyim, mənim üçün qəbula gələn vətəndaşın hansı partiyanın üzvü olmağına, hansı siyasi ideologiyana tərəfdar olmağı maraq kəsb eləmir. Vətəndaşda problemi var, həmin problemin həlli üzrə müraciət edir və hesab edirəm ki, ona bu və digər məsələdə kömək etmək lazımdır. Müxtəlif məsələlərə görə müraciətlər oldu. Bunların içərisində təklif verənlər, bunların içərisində şəxsi problemini qaldıranlar və yaxud da ki, sadəcə olaraq gəlib mənimlə görüşmək istəyən, mənimlə şəkil çəkdirmək istəyənlər də oldu. Onların hamısını dinlədim. Mən xüsusi olaraq bugünkü qəbulun üzərində dayanmaq istəmirəm. Və bildirim ki, iyul-avqust ayları tətil aylarıdır. Sentyabrdan başlayaraq ayda bir dəfə Facebook profilimdə və Facebook səhifəmdə elan etməklə vətəndaşların qəbulunu keçirəcəyim. Belə də mən ümumilikdə deputatların, vətəndaşların qəbulunu necə həyata keçirdikləri bu məsələ üzərində bir qədər sizinlə fikir mübadiləsi etmək istəyirəm. Qanunlara görə millət vəkili vətəndaşların sosial-iqtisadi məsələləri üzrə qəbulunu keçir və onların problemlərinin həllindən müvafiq kömək göstərməlidirlər. Qeyd edim ki, deputatların keçirdikləri qəbulda, həm öz təcrübəm, deputat həmkarlarımla söhbətdə məlum olur ki, bir çox məsələlər əslində bizim səlahiyyətimizə aid deyil. Amma bunu bütün bunlara baxmayaraq, biz qəbula gələn insanların problemlərinin həlli üzərində çalışırıq, onlara kömək etməyə çalışırıq, onlara istiqamət veririk. Və qeyd edim ki, bir sıra hallarda, vətəndaşlarla söhbətlərdə sadəcə onlar o problemin həllinin hansı idarə tərəfindən həyata keçirdiyi barəsində məlumatsızdırlar. Bu məsələdə də onlara istiqamət göstərməyə çalışırıq. Və əgər deputat fəaliyyətimin başlandığı illərdə qəbula çox sayda insanlar gəlirdisə, ildən ilə gələn insanların sayının azaldığını hiss edirik. Bu nədən rəli gəlir? Bundan rəli gəlir ki, birincisi, insanlar problemlərini birbaşa aidiyyatı təşkilatlar üzrə həll etmək üstünlük verirlər. Bu ya icra hakimiyyətidir, ya hüquq mühafizə orqanlarıdır, məhkəmədir. Asan xidmət, abad xidmət açıldıqdan sonra, son dövrlərdə isə dost xidmət açıldıqdan sonra insanlar artıq kifayət qədər məlumatlıdırlar. Ora müraciət etməklə çox asanlıqla öz problemlərini həll edə bilirlər. İkincisi, hesab edirəm ki, insanların hüququ mariflənməsi artıq kifayət qədər güclənibdir. İnsanlar bu və digər problemi hansı formada həll etməyin yolunu bilirlər. Və deputat qəbulundansa həmin təşkilatlarla işləməyə, öz məsələlərini o səviyyədə həll etməyə çalışırlar. Bu alışlanandır. Biz bunu təqdir edirik. Amma bununla belə deputat kimi bizim qapımız vətəndaşlar üçün açıqdır. Və onların problemlərinin həllində iştirak etməyə, onlara məsləhət verməyə, onları istiqamətləndirməyə həmişə hazırıq. Və qeyd edim ki, illərlə müraciətlərin artıq təsnifatı da dəyişir. Əgər 10-15 il bundan əvvəl müraciət edənlərin böyük əksəriyyəti işə düzəlməklə bağlı müraciət edirdilərsə, indi də işə düzəltmək üçün müraciət edənlər var. İndi onların sayı həddən artıq azalıb. Bunlar rəyə gəlir ki, iş yerlərinin sayı artır.
Bununla belə gəlir ki, insanlar sadəcə olaraq sadəcə bir fəhlə iş istəmirlər. İnsanların təhsil səviyyəsi artıb. İnsanlar ixtisaslaşıblar, xüsusi kurslar keçiblər və buna görə də artıq öz ixtisasları üzrə müvafiq iş tapa bilirlər. Eyni zamanda son dövrdə çox təqdir olunan bir məsələdir. Son dövrlərdə insanlar özləri öz iş yerini yaratmağı bacarırlar. Bu təkcə ticarət və xidmətlə bağlı deyil. Baxmayaraq ki, həmin sahədə də böyük uğurlar var. Yəni, ticarət və xidmət sahəsində həmişə yeni düşüncəli, yeni yanaşmalı və kreativ iş qurmağı bacaran insanlara həmişə yer var. Bu tək onunla bağlı deyil. İndiki dövrdə informasiya kommunikasiya texnologiyalarının imkanlarından istifadə edərək bir notebook vasitəsilə öz işini quran, xidmətlər göstərən sahələr də kifayət qədər çoxalıbdır. Həmçinin insanlar artıq peşənin yönümündə çox diqqətli olublar və seçdikləri peşə, sənət üzrə, ixtisaslarını artırmağa, bu sahədə biliklərini artırmağa, təcrübəni genişləndirməyə çalışırlar. Bu isə istər-istəməz onların işini tapmasına kömək edir. Çox sevindiricidir və diqqətə layiqdir ki, vətəndaşlarımız son dövrdə artıq çox sayda xarici dillər öyrənməyə başlayır. İngilis dilini bilmək bugün Azərbaycan vətəndaşı üçün adi bir hal sayılır. Düzdür, çox təəssüf edirəm ki, İngilis dilinə böyük maraq artdığı halda Rus dilinə maraq bir qədər azalır. Biz Rusiya kimi böyük bir dövlətlə qonşuyuq. Rusiya ticarət iqtisadi və adi humanitar əlaqələr çox böyükdür və hesab edirəm ki, bizim rus dili bilməyimiz olduqca vacibdir. Necə ki, hesab edirəm ki, biz qonşu dövlətlərlə Gürcüstan, Türkiyə, İran və Ermənistanla qonşu olduğumuza görə bunların da dillərini bilməyə çox böyük ehtiyac var. Və bu dilləri bildikcə biz əlaqələrimizi daha çox artıra bilirik. Yəni, ümumiyyə götürdükdə vətəndaşlarımız artıq öz işini qurmaq təcrübəsinə malikdirlər və nəinki öz işini qurur və eyni zamanda digərlər üçün də iş yeri yaradır. Bu isə vətəndaşın artıq sosial təminatı deməkdir. Bu, dövlət üçün vergi ödəyicisidir. Bu, artıq iqtisadiyyatımızın çox profilliyi deməkdir. Müraciət edən insanların bir qisminin müraciəti özünün sosial məsələləri ilə bağlıdır. Bu var, bəlkə də həmişə olacaq deyə bilmərəm, amma bu var ki, müəyyən insanlar müəyyən sosial problemlərlə üzləşirlər və onların dəstəyə, onların məsləhətə, bəzən isə əllərinə tutub hansısa bir problemin həllinə axıracan getməyə ehtiyac var. Və bu problemlər müxtəlif problemlərdir. Ya ailədə valideynlərdən biri yoxdur, yaxud da ki, uşaq xəstədir, hansısa bir spesifik xəstəliyə malikdir. Bu isə dövlət tərəfindən müalicə olunan xəstəliklər siyasına aid deyil və onun müalicəsini dövlət tərəfindən istəyir. Yaxud da ki, hansısa bir spesifik vəziyyətə düşüb. Məsələn, mənə bir dəfə müraciət oldu, bir ailənin 4 övladı var, 6 yaşından 14 yaşına qədər, övladlarının doğum haqqında şəhadətnamələri yoxdur. Bunu müxtəlifcə qiymətləndirmək olar. Gah cəmiyyəti, gah yeri hakimiyyəti, gah da ki, ailənin özünü günahlandırmaq olar. Amma fakt faktlığında qalır. Və bunların sənədləşməsi, onların məktəbə cəlb edilməsi, bunların mənzil probleminin həll edilməsi ilə çox ciddi məşğul olmalı olduq və bu problem həll edildi. Övladlarının ali məktəblə bağlı problemləri olanlar və yaxud da ki, övladlarının mütləq hərbi xidmət çəkmələrini arzulayan valideynlər var. Müəyyən xəstəliyə görə oğlanlar, hərbi xidmətə çağırılmırlar, amma valideyn mütləq onun hərbi xidmətdə olmasını istəyir. Bununla da məşğul olur və bununla bağlı müraciət edirlər. Müraciətlərin bir qismi, bu qism, İldənlə artır və bu məni sevindirir. Vətəndaşların bu və ya digər qanuna dəyişikliklərlə bağlı təklifləridir. 10 il bundan əvvəl tək-tək belə müraciətlər olduqda mən bunu maraqla qarşılayırdım. Həmin o təklifləri qələmə götürürdüm. Bəziləri həyata keçdi, bəziləri üçün zaman lazımdır. Ancaq bununla belə bugünlər müxtəlif qanunlara və yaxud da ki, qaydalara dəyişikliklərlə bağlı vətəndaşların təşəbbüsləri var. Bu, sevindiricidir, bu təqdirə layiqdir və vətəndaşlarımızı belə fəal olmağa çağırıram. Qanunlar qəbul edilir, qanunlar həyatda işləyir, amma bununla belə
Nəsə əvvəldə nəzərdə tutulmaya bilər. Həyat dəyişir, keyfiyyət dəyişir, mərhələsinə keçirik və vətəndaş həmin qanunun, qaydanın tətbiqində bir yenilik təklif edir. Yəni, bunlar da diqqətlə izlənilir və həyata keçirməyə başlayır. Son günlərdə cənab prezidentimiz tərəfindən minimum əmək haqqının artırılması ilə bağlı çox böyük bir qisim vətəndaşlarımızın əmək haqqısının 40% artırılması ilə bağlı bilirsiniz ki, sərəncamlar oldu. Bu cəmiyyətdə böyük bir əksədə doğurdu. Bununla bağlı mən bir video çıxış etdim. Sonradan mətbuatda da və sosial şəbəkədə də bununla bağlı suallara cavab verdim. Bununla bağlı da təkliflər kifayətdə çoxdur. Vətəndaşlarımız müəyyən spesifik məsələlər qaldırırlar. Hansısa məsələnin aydınlaşdırılmasına çalışırlar. Amma ortada olan ondan ibarət ki, vətəndaşlar dövlət başçısının minimum əmək haqqının 180 manatdan 250 manata qaldırılmasını yüksək qiymətləndirirlər. Bunun doğrudan da dövlətin, cənab prezidentin, vətəndaşın sosial rifahının artırılmasına böyük diqqət kimi qaldırırlar. Və verilən suallar bir qayda olaraq ondan ibarət olur ki, yenə artırılacaqmı? Çünki 250 manat onlar bildirirlər ki, yaşayış üçün azdır. Mən sizinlə tamamilə razılaşıram ki, 250 manat əlbəttə ki, bizim arzuladığımız o yüksək hədd deyil. Ancaq ona doğru gedilir. Dövlətimiz müharibə vəziyyətindədir və biz çox güclü silahlı qüvvələr saxlamağa məcburuq. 1 milyon 200 min məcburi köçkünümüz var, onların sosial problemlərinin həlli var. Sovet İttifaqından qalma çox ağrılı, fundamental problemlər var. O problemlər həll edilməlidir. Bunlara da vəsait tələb edilir. Bir sözlə, dövlət bir neçə istiqamətdə çox böyük işlər görmür olur. Ancaq sosial məsələlərin həlli, sosial rifah məsələsi dövlətimizin fəaliyyətində bugün çox əsas istiqamət deyilir. Və tam məsuliyyəti bildirmək istəyirəm. 250 manat minimal əmək haqqı axır hədd deyil. Bunun zaman-zaman, uzaq keçməyən bir zamanda yenidən və yenidən qaldırılması tamamilə gözləniləndir. Minimum pensiyanın da artırılması, pensiya həddinin artırılması tamamilə gözləniləndir. İş yerlərinin artırılması ilə bağlı çox ciddi işlər aparılır və bu da biz bunu gündəri həyatımızda hiss edirik və hiss edəcək. Və qaldırılan məsələlərin içərisində gənclərimiz məsləhətləşməyə gəlirlər. Ya təhsil alması ilə bağlı, ya gələcək həyatının qurulması ilə bağlı. Mən qeyd edim ki, gənclərimizin təhsil almağa marağı, konkret bir ixtisas almağa marağı sevindiricidir. Gənclərimiz həyatlarını Azərbaycanla bağlayırlar, bugünkü inkişafla bağlayırlar. Hərbi xidmətdə olmağın şərəfi artır, hərbi xidmətdə olmaq istəyənlərin sayı durmadan artır. Özünü xaricdə sınamaq istəyən, xaricdə təhsil alaraq, xaricdə Azərbaycanın adını yüksətməyə çalışan gənclərimiz çoxdur. Bunlar da əlbəttə ki, sevindiricidir və onlara biz uğurlar arzulayırıq, onlara yüksək nailiyyətlər arzulayırıq, onların harda olmasından asılı olmayaraq həmişə uğur qazanacağını inanırıq. Çünki onlar Azərbaycanlıdırlar, onlar Azərbaycan çörəyi yiyiblər, onlar Azərbaycan reallığında böyüyüblər və Azərbaycanlı gəncin burada mı, xaricdə mi, əlbəttə ki, uğurlarının qazanacağı mümkündür. Müraciətlər müxtəlifdir. Spesifik müraciətlər, bir qrup müraciətləri saydım. Bunlar qanunların təkmilləşdirilməsi ilə bağlı, sosial vəziyyətlə bağlı, birbaşa şəxsi məsələlərlə bağlı olan məsələlərdir. Məsələn, bugün çox maraqlı bir təkliflə mənim yanıma bir ziyalımız gəldi. O, bir müddət Rusiyanın Magadan vilayətində yaşayıb və Rusiya arxivlərində işləyərək orada işləmiş, çalışmış, ən əsası isə ağırlı yerimiz siyasi məhbus kimi 30-cu, 40-cı, 50-ci illərdə Magadana göndərilmiş insanlarla bağlı arxivdə işləyərək çox zəngin materiallar deyirəm. O, bir kitab hazırlayıb mənə onun redaktor olmağı təklifini etdi. Mən təklifi qəbul edirəm və o kitabın buraxılması əlbəttə ki, diqqətimizdə olacaq. Mən bir çox məsələlərə toxunmaq istəyərdim, amma bildirim ki, sadəcə olaraq sizləri yormaq istəmirəm. Vaxtaşırı sizlərlə yeni görüşə gələcəm. Sizin burada yönləndirdiyiniz, çox üzr istəyirəm, sözü tələffüzdə bir qədər yanıldım. Mənə yönləndirdiyiniz suallara mütləq cavab verəcəm. Mənim üçün fərqi yoxdur. Siz iqtidar yönümlüsünüz ya müxalif yönümlüsünüz. Siz mənim dediklərimlə razısınız və yaxud razısınız. Bunun üçün fərqi yoxdur. Mən suallara səmimi dosyana cavab verəcəyim və sizinlə bir fikir mübadiləsi etməyə çalışıyorum. Diqqətinizə görə sağ olun. Sabah Azərbaycanda Silahlı Qüvvələr günüdür, Ordu günüdür.
bu ordu günü münasibəti ilə mən hərbiçilərimizi ilk növbədə cəbhə xəttində qulluq edən hərbiçilərimizi ürəkdən təbrik edirəm. Onlarla fəxarət duyduğumuzu bildiririk. Azərbaycan ordusu bugün Azərbaycan dövlətçiliyinin bir sütunudur. Azərbaycan ordusu bugün Azərbaycan xalqının fəxarət yeridir. Onları təbrik edirəm. Hərbimizi təbrik edirik. Hər birimiz ordu ilə bu və ya digər formada bağlıyıq. Ya xidmət etmişik, ya öz üzvlərimizdən biri xidmət edib. Ordu gününüz mübarək. Sizlərə xoş gün, xoş istirahət, yaxşı işlər arzulayıram. Bir daha görüşənə qədər. Təşəkkür edirəm.